Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Son günlər hükümetin bir neçə il əvvəl əhalinin kommunal xidmətlərə görə borcların silinməsi barədə çoxsaylı fikirlər dolaşmaqdadır. Hükümetin yeni ildə əhalinin sosial müdafiəsi istiqamətində addım ataraq borcların silinməsinə dair qərar verəcəyi haqqında müxtəlif media orqanları məlumatlar yayır. Borclar silinə bilərmi? Məsələ ilə bağlı Milli Məclisin İqtisadi Siyasət Sənaye ve Sahibkarlık Komitesinin üzvü Aydın Hüseynov son haber aza açıklama verip. Aydın Hüseynov'un sözlerine göre hazırda demek olar ki, ülkemizde insanlarda kommunal xidmətlere göre borcların yaranması evvelki illerden farklı olarak yüksek değil. Yani vatandaşların istifadə ettikleri işik, su ve gaza göre aylık borcların ödenmesinde ödeme medeniyeti xeyli yaxşılaşıb. Doğrudur, bəzi abonentler var ki, onların ödəməsində müəyyən səbəblərə görə gecikmələr baş verir. Borclar yaranır, ancaq bu kütləvi deyil. Ümumi abonentlerin cüzi bir hissəsini təşkil edir. Millət vəkili bildirib ki, kommunal xidmətlərdə xüsusi yer tutan təbii qazdan istifadə edən abonentler üçün hər il yanvarın birindən qaz limitləri sıfırlanır ki, əhalinin böyük bir hissəsinin illik tələbat norması olan 1200 kub metrlik güzəşli limit tədbiq olunur. Ümumiyyətlə, hər il 1,5 milyon abonentin qaz limitlərinin yenilənməsi prosesi aparılır ki, bunun özü də əhalinin sosial mənfəyinin nəzərə alınmasına xidmət edir. Aydın Hüseynov qeyd edib ki, bugün dövlət üçün ən birinci prioritet işğaldan azad edilmiş ərazilərdə bərpa, quruculuq işlərinin sürətləndirilməsi, insanların öz doğma evlərinə geri qayıdışının daha da tezləşdirilməsidir.